Günə mən sənin babana da Murad Niyazlıya da həmişə deyirdim ki, doğrudanmı siz bu hərəkətləri Əsəd Rzayevdən götürübsünüz? Onlar deyirdi ki, biz ondan çox az şey mənimsəmişik. O bu havaları ifa eləyəndə saz bağrında və balabançı da arxasınca qaçırdı. 20 metrlik, bəzən 15 metrlik məclisi elə fırlanırdı ki, elə rəqs eləyə-eləyə gedirdi ki, el cəmaat durmadan əhsən deyirdi. Bu keyfiyyətləri yaşatmaq lazımdır. Sən də elə babanın yolundan gedirsən, var olasan.